Qarabağ'ın indiyə kimi işğal altında qalması məni narahat edir. Azərbaycan Amerika Təşkilatının nümayəndəsi Bədir Məmmədli deyir ki, o Qarabağ'ın işğal altında olması və beynəlxalq ictimaiyyətin, xüsusilə qərb dövlətlərinin münaqişəyə lazımi diqqət yetirməməsindən narahatdır. O qaçqınlar və məcburi köçkünlər haqqında bunları söyləyir. Qaçqınlar sözsüz ki, heç bir şərt olmadan öz tarixi torpaqlarına, öz dedə-baba torpaqlarına qayıtmalıdılar və bu ə, Qarabağ. Onun sözlərinə görə 1 milyondan çox Azərbaycanlı qaçqının vəziyyətinə biganə yanaşılmamalı, onlara kömək göstərilməlidir. Cənab Məmmədli bunu da qeyd edir ki, Azərbaycanın Amerika ilə çoxsahəli əməkdaşlığına baxmayaraq, azadlığın müdafiə hüququna 907-ci düzəliş hələ də qüvvədə qalır. Bu, Azərbaycanı himayə edən qanunvericilərin bu düzəlişin ləğvinə, Ermənistanı himayə edənlərin isə daha da sərtləşdirilməsinə çağırdıqlarını xatırladır. Is... Abşirmənin Milli Komitəsi Vaşinqton ofisinin İctimai Əlaqələr şöbəsinin birbaşa yazovatsyotsiyan isə deyir ki, onların Dağlıq Qarabağ nizamlanmasındakı ən mühüm naratlıqlıqlarından biri Qarabağ hökumətinin də danışıqlarda tərəf kimi iştirak etməməsidir. O söyləyir ki, müzakirənin birbaşa tərəflərindən biri danışıqlar prosesində iştirak etmədiyi vaxt onun həlli daha çox vaxt alır. Komitə və ümumilikdə abşermənləri Qarabağ hökumətinin danışıqlarda iştirakını istəyir. The concern that the Madrid principles aren't Qalmçıqca Madrid prinsipləri barədə də narazılığını bildirir və söyləyir ki, bu prinsiplər Dağlıq Qarabağın statusu barədə o qədər də aydın olmasa da, ərazilərin qaytarılması, qaşğınların qaytarılması kimi məsələlərdə olduqca aydındır. Bu həmin prinsiplərin daha balanslı olması ehtiyacı barədə söhbət açır. Onun sözlərinə görə, qaşğınların evlərinə qaytarılmasına söhbət açılanda iki tərəfin qaşğınları da nəzərdə tutulmalıdır. Vaşinqtondan Emil Quliyev, Amerikanın səsi.